Gürdəmir istiqamətdə gələn maşınlar məcburdur ki 12 kilometr Qaraçök kəndinə keçsin və 12 kilometr oradan geri qayıtsın. Bu da vətəndaşlar üçün həm maddi cəhətdən ziyandır, həm vaxt itkinə e, səbəb olur. Bu keçid nəzərdə tutulub heyvanlar üçün. Burdan hətta heyvanlar belə keçə bilmir. İndi cəmaət burdan gedib o keçib gedib gələ bilmirlər. Asfaltın üstündən keçdikdə bədii və hadisələr baş verir. Qazaq istiqamətindən gələn nəqliyyat vasitələri Hacıqablun Padar qəsəbəsinə daxil olmaqda çətinliklərlə üzləşirlər. Bakı istiqamətindən gələn avtomobillərin isə qəsəbəyə girişində problem yaşanmır. Lakin paytaxt istiqamətində hərəkət edən avtomobillər Padara dönmək üçün 24 kilometr artıq məsafə qət etməli olub. Gəlin görək, ondan heyvan keçə bilərmi? O da keçmir. Uşaq var, böyük var, aqsaqqal var, şikəs var, keçə bilmir, gələ bilmir. Amma piyadalar və sürücülər özlərinə çıxış yolu tapıblar. Onlar yeraltı heyvan keçidindən istifadə edirlər. Lakin yerli sakinlər keçidin hazırki durumunun da normal olmadığını bildirirlər. Maşınların çoxu inamarkadlı, e altları alçaqdır. Mal keçidindən keçirik. Bu da mümkünsüzdür buradan keçmək. Hələ juqli belə mümkünsüzdür keçmək. Qaldı ki, elə bir böyük maşın gəlsin. Oy Heç sürə keçə bilmir. Sakinlər deyirlər ki, təcili yardım və yanğın söndürən avtomobillərinin də qəsəbəyə girişi çətindir. Ev yanır, burdan Pajaro girməyə xod yox. Pajaro gəlib qayıtmalıdı Qarasu kəndindən. Skor gəlir, Avropa stilli ölçüyük. Hamısı Avropa stilində olan maşınlardır. Avropa stilində olan maşınları birin göstərəncə Skor pəncə maşın bu körpünün altında keçə bilər. Skoru gedib Qarasudan qayıdınca insan Dünyası dəyişir. Padar qəsəbəsinin icra nümayəndəsi Mətləb Səfərov isə bildirir ki, mövcud məsələ ilə bağlı aidiyyəti qurumlara dəfələrlə müraciət edilib. Bu yol çəkiləndə Padar qəsəbəsinə giriş-çıxış üçün layihədə göstərilmişdir. Lakin son məqamda bizə məlum oldu ki, həmin layihədə olan dəyişiklik Padar qəsəbəsinə girişi ləğv olunmuşdur. Yəni bu gün həmin e, problem mövcuddur həllini tapmamışdır. Azərhavda yoldan isə bildirilir ki, keçidlərin və geri dönmələrin inşası layihəyə əsasən həyata keçirilir. Layihə üzrə müəyyən hissələr nəzərdə tutulur. Yeraltı keçidlərdir, insanlar üçün yeraltı keçiddir, heyvan keçidləridir, su keçidləridir və geri dönmə hissələridir. Və layihə üzrə hər də nəzər tutubsa, o hissələrdə həmin keçidlər, geri dönmə hissələri inşa olunur. İnsanlar, yəni bir az məsafə qət edərək daha təhlükəsiz şəkildə yol qovuşaqlarından istifadə edərək, geri dönmək hissələrindən istifadə edərək geri dönüb və ya digər kəndə keçə bilərlər. Qəsəbə sakinləri magistralda yol ayırıcının olmamasının onların təsərrüfat işlərinə də mənfi təsir etdiyini bildirirlər. Elmir Həsanov, Miral Əkbər Hüseynov, Hacıqabul Sonra isə bir idman xəbərini diqqətinizə çatdırıram. Powerliftingçiləri qarşıdan mötəbər yarış gözləyir. İndi idmançılar həmin yarışdan uğurla qayıtmaq bar